Ekologiya və Təbii Sərvətlər Nazirliyindən dənizdə baş verən partlayışla bağlı açıqlama verilib. Dənizdə baş verən partlayış hadisəsi ilə bağlı Ekologiya və Təbii Sərvətlər Nazirliyi və Respublika Seismoloji Xidmət Mərkəzinin mütəxəssisləri tərəfindən hazırda araşdırma aparılır. Mütəxəssislərin ilkin ehtimalına görə partlayışa səbəb vulkan püskürməsidir. Milli Elmlər Akademiyasının rəsmisi də partlayışın baş verdiyi ərazidə palçıq vulkanının olmadığını bildirib.